sen Avrupa Birliği'ne məlumatlar ötürürsün müəllim? Adı yoxum mən. Mən danışıqda nədir qulağınızda? Adı telefonla. Siz utanmırsınız müəllim, sirlər yayırsınız dünyaya. Mən porno saytda görməmisiniz? Yox. Üzr istəyirəm mən. Məstan kişi. Məstan? Hə, məstan mənim məstanım siz, ha, mənim məstanım. Və bu arada sponsorumuz Fey Studiyadan söhbət açım. Fey Studio artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Fey Studio, Fey Home, Fey Chiska, hətta Xan restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan geyimlərinizi Fey Chiska'ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahət eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Fey Studio üst tutun. Fey Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Salam, əziz dostlar. Qırmızı adamı elə bir yerdə izləyirsiniz ki, bura çox apaslı yerdir. 20 yanvar arasıdır. Buraları hamı çox gözəl tanıyır. Necə agresiv adamlar var burada, siz çox gözəl bilirsiniz. Dostlar, Qırmızı adamı YouTube-da izləmək üçün aşağıdakı YouTube kanalımıza mütləq abunə olursunuz. Qırmızı adamı TikTok və Instagram platformalarında, sosial şəbəkələrində izləmək üçün də öz adreslərimizi qeyd edin. Tural, salam əleyküm. Dostlar, Qırmızı adam hər yerdədir. Salam, Qırmızı adam hər yerdədir. Qırmızı adam artıq rayonlarda gəlməyə başlayacaq yaxın zamanlarda. İlk növbədə bizi Qubada gözləyin, Qəbələdə gözləyin, Şəkidə gözləyin. Dostlar, Qırmızı adamı izləyirsiniz. Həmişə sizlənəm, Turalla bir yerdə və bir şey də nəzərinizə çatdırım ki, əgər bizi Qırmızı adam obrazında, öz geyim dükkanlarınızda, müxtəlif məclislərinizdə, avtosalonlarınızda, hətta məclislərinizdə görmək istəyirsinizsə, bizlə birbaşa olaraq əlaqə yarada bilərsiniz. Təşəkkür edirəm. 20 yanvardayıq. Hər vaxtınız xeyir olsun müəllim. Hal-hazırda Qırmızı adamın 20 yanvar baxışındasınız. Təbrik edirəm sizi. Sağ ol, çox sağ ol. Adınız nədir? Aslan. İndi bəli bax, Məstan kişi. Məstan? Hə, Məstan mənim kişisiniz siz. Ha, mənim Məstanım. Hə, televiziyada aslında baxın. Siz hansı yerlə yeyirsiniz Məstan müəllim? Kabab. Kabab yeyirsiniz? İlk dəfə kabab yeyən Məstan müəllim. Məstan müəllim, nəyin dalayağısınız? Nə? Nəyin dalayağısınız? Mən heç nəyin dalayağı deyiləm. Niyə? Qabaq ayağı yəni. Ori, bey, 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 bildim. Bildim. Qırmızı adam verişindəsiniz, təbrik edirəm sizi. Çox sağ olun, çox sağ olun, minnətdarım. Bəli, ilk sualıma keçir almaq istəyirəm. Sağ olun. İlk sualıma keçir almaq istəyirəm. Nəyin dalayağısınız? Necə? Nəyin dalayağısınız? Nəyi? Nəyin dalayağısınız? Heç nə. Zəhmət olsun, fikirləşin. Onun, inanıram ki, cavabı var. Başa düşdüm. Nəyin dalayağısınız? Mən heç nəyin dalayağı deyiləm. Mən elə insanam. Bəlkə nəyin sizin dalayağınızın xəbəriniz yox? Bəlkə gizlədiblər sizə mən? Yox. Qırmızı adam verişində Fey Studio-nun sponsorluğu ilə, Xan restoranın sponsorluğu ilə, Fey Home-un sponsorluğu ilə kimi çəkirik? Nizami. Nizami Gəncəvi. Yoxsa elə belə Nizami? Məsumov, yox elə belə Nizami, yox elə belə. Məlim, nəyin dalayağısınız? Nəyin dalayağısınız? Çox fikirləşim deyil. Çox fikirləşim deyil, məlim siz... Sağ olam, məlim siz elə adamsınız ki, onun üçün çox fikirləşməməlisiniz. Nəyin dalayağısınız? Yəqin ki, çox fikirləşim deyil. Yəqin ki, məlim, mən düşündüyüm şeyin dalayağı olmarsınız, nə yəqin başqa şeyin dalayağısınız, olur mu? Yox, yox. Nəyin dalayağıyam? Valla, qoy fikirləşim deyim mənə. Baş var ki, nə fikir? Hansısa yaralı barmağa kömək edirsiniz deyib indiyə qədər? İşəməmişəm, yox. Bəli? İşəməmişəm, yaralı. Deməli, işəmiş yoxsa yox, mənim. Deməli, hansısa yaralı barmağa kömək edirsiniz deyib yoxsa yox? Dəyər niyə deymirsin? Nəyə deyib, misal üçün, məllim? Məstan, məllim, cavab, məstan. Əl kəsiləndə yaralı barmağa işəyirsən dərmanı. İşəmişsin, sağ ol. Mən barmağım yaralanıb, yoxlaya bilərim, məllim. Kərəntə çəkirsən, yox içirsən, əlini kəsiləndə işəyirsən dərmanı. Ay Allah, bilmirdim, məstan, məllim. Hansı yaralı barmağa kömək edirsiniz deyib indiyə qədər? Valla, onu məndən yox, onu mən tanıyanlardan soruşmaq lazımdır. Mən onu deyəcəm, deyəsən özü o tərflədin. Deyin, siz deyin, Aratov. Mən deyəlmərəm onu. Yaxşı bir. Hansısa yaralı barmağa indiyə qədər kömək eləyibiz deyib? Hələ bilmə, yaralı barmağa başqa söz edirsən, hə, deyib. Mədəni suallar verirəm. Qırmızı adamda tərbiyyəsi sual üçünmüşsün. Yox. Baxmışsın verikimizə? Baxmışsın, sağ ol. Deyib, hansısa yaralı barmağa kömək eləyibiz? Bəli, bəli. Hansı? Deyib, o yaralı barmağda işte ona köməyim deyib. Ona köməyim deyib. Hansısa yaralı barmağa indiyə qədər kömək eləyibiz deyib? Deyib. Hansı yaralı barmağa kömək eləyibiz deyib, müəllim? Orta barmağa. Orta barmağınızı kömək eləyib, müəllim. Siz orta barmağınızdan öpürəm, müəllim. Hansı orta barmağı deyirdiniz, müəllim?
birden bir öpürem dedim, hiç soruşmadım hansı orta parmağından söhbet gelir. Öyle orta ne cür başa düşürler hocam? Onu da öpürem orta parmağınızdan. Tanıdınız mı benim? Yok, görmüşsün beni haradasa? Ben televizyonda görmüşüm. Hansı kanalda görmüşsün? Hansı kanalda görmüşsün beni? İnternette. Hansı kanalda görmüşsün beni? Abi verdin lan devamı. Hara? Ha. Hansı kanal? İnternette görmüşüm lan. Ha bildim ben. Ben porno site'te görmem siz? Yok yok yok. Özür dilerim ben. Hansı yaralı parmağa kömeğiyle yüz devindiye gider? Öz vatanime. Hansı yaralı parmağa kömeğiyle yüz devindiye gider? Kim benden kömeği isteyip hamsına da... Hamsının yaralı parmağına kömeğiyle yüz devindeyim. Deyip hansı yaralı parmağa kömeğiyle yüz devindeye gider? Ben bu parmağa... Ulan ulan kameraya bakın. Hansı yaralı parmağa indiye gider kömeğiyle yüz devindeyim? Benim birinci şey değmeyeyim. Değme isteyerim. Hansı yaralı parmağa kömeğiyle yüz devindeye gider? Sağ parmağa. Sağ parmağa? Ha. Benim hansı bir saçım parmağıma kömeğiyle yüz devindeyim? Yaralı parmağıma. Vallahi elemezsin yaralı parmağı. Dostu yaralı parmağı için ben geri özümü öldürem. Ne inlemediğimiz ocak başı kalmayıp. Yok ben onu bilmiyorum. Ne inlemediğimiz ocak başı kalmayıp. Onu ben bilmiyorum. Bəli, salam. Onu ben bilmiyorum. Neyi bilirsin ben sen bəli? Ben... Ancak yiyesin içersin gezen sıçasın hemen. Ben ancak... Gezmeyi bilirim her şey. Bildim, bildim. Ne inlemediğimiz ocak başı kalmayıp. Yok, olup. Ayy, bildim ben. Hansı ocak başı kalıp? Bir yere de kalanı kalıp. Hansı kalıp değil mi benim? Hansı ocak başı kalıp? Kalıp da. Elediğim de olup, elemediğim de kalıp. Ne inlemediğimiz ocak başı kalmayıp? Benim hepsini kalmayıp, değil mi? Her şey elemişim. Bütün ocak başları değmişsin, ben bilmiyorum. Ay, tebrik eylemişim benim. Ne inlemediğimiz ocak başı kalmayıp? Hiç o da kalmam. Tüpürmeyin lan benim. Buyurun hanım benim üstüme tüpürür. Ne inlemediğimiz ocak başı kalmayıp? Ben bir ocak başından başka hiçbir ocak başına... Hansı ocak başı kalıp? Hiçbiri kalmıyor. Sağ ol. Dizi akıp bir tane ocak başı kalıp benim. Hansı ocak başıdır o? Özümün ocak başı. Ori bey bey bey. Yani... Ve bu arada sponsorumuz Fey Studio'dan söhbət açım. Fey Studio artık şehrimizin bir neçə nöqtələrində fəaliyyət göstərir ve bir neçə xidmətləri var. Fey Studio, Fey Home, Fey Chiska, hətta Xan Restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan qiyimlərinizi Fey Chiska'ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahat eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Fey Studio üst tutun. Fey Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Azərbaycanlı olduğunuzu demədən göstərə bilərsiniz. Ha, taksi şoförüdür. Sizin göy. Yəni mənim sağ azərbaycanlı olduğunuzu demədən önce göstərirsiniz. Hansı taksi ilə? Necə də? Təkər qaldırırsınız məni? Bəli, təkər qaldırıram. Azərbaycanlı olduğunuzu demədən necə göstərə bilərsiniz? Görüm onu məndə vəzifədə olum. Hədi vəzifə, vəzifə. Sən də vəzifə istəyir yaramsın. Bilirsən nə var? Sən sual versən mən də sənə cavab verirəm. Görə onda məndə vəzifədə olum. Siz haçansa Laplandiyada Santa Claus işləməmsiniz. Mən Azərbaycandan kənarda üç dövlətdə olmuşam, başqa içərdə. Hansı dövlətlərdə o mənim? Rusiya, Gürcistan, İran. O nəyə? Mən niyə? Deyəsən, müharibə orada xarakterli nəsə eləmişsin mənim orada? Tevriş eləmişsin orada mənim. Əlimdə ələz olsa eləyərdim. Mən sizi tanıdım. Əlimdə ələz olsa eləyərdim. Mənim Saakashvili'ni siz tutturmuşsunuz Gürcistan'da. İstəyirsən arada sənə də əl gəzirtdirir. Ori bey bey bey. Azərbaycanlı olduğunuzu demədən göstərə bilərsiniz. Azərbaycanda olmuşam. Yox, demirəm Azərbaycanda olmuş, yoxsa yox, mən Azərbaycandasın da. Deyirəm, Azərbaycanlı olduğunuzu demədən göstərə bilərsiniz. Və tutaq ki, hansı ölkəyə düşmüşsünüz, Azərbaycanlı olduğunuzu orada demədən göstərirsiniz. Hansı hərəkətdən göstərirsiniz? Rusiyada hər yerdə olmuşam. Hamısında pasportu göstərsən, deyir Azərbaycan vətəndaşıdır. Nə deyir? Sizin mənim sualım başa düşmədiniz. Yox, Azərbaycanlı olduğunuzu demədən göstərə bilərsiniz. Bax, düşmüşsün hansı ölkəyə, orada Azərbaycanlı olduğunuzu demədən göstərməlisiniz. Qartal şəkili çəkərəm düzələr. Ori ben, sən bir az yandın. Bittim mi mən? Azərbaycanlı olduğunuzu demədən göstərə bilərsiniz. Mən Azərbaycan deyəm, nəyə göstərə bilərsiniz? Hal-hazırda, mənim hal-hazırda. Sizinlə müsaadə... Mən məsələ gəyib Amerikada olarım. Mənim Azərbaycanda olarım. Bildim mənim. Siz özünüzlə istəmədən Azərbaycanlı olduğunuzu demədən göstərdiniz. Mən olmağımı. Sağ ol, ona bir əlimizdə şərait olsaydı, imkan olsaydı, bir texnika baxımından nə ixtira eləyərdiniz? Texnika baxımından nə ixtira eləyərdim? Mənə çox maraqlı gəlir. Çoxlu maşınlar bura ixtira eləyib, belə verərdim, nə bu şalardır? Yəni, yüngülvari, mənim çünki o maşınlar ixtira olunub, növbəti
İxtiyarınız ne olardı? Ha, qanadlı maşın düzəldərdim. Elə bilərsiniz. Ha. Ne lazım onun için sizə? Mühəssis heç nə. Qanad bir də maşın. Qanad bir də maşın lazımdır. Məhsəm bəyim, sonuncu sualım. Nə ixtira eləyərdiniz? Mən ixtira eləyərdim. Əlinizdə olsaydı nə ixtira eləyərdiniz? İxtira eləyirəm, yaxşı əkin səhvini eləyirəm. Kartoş keçirəm, dəmiyə kartoş keçirəm. Ay maşın. Gübrəsiz, dərmansız əhaliyə ziyanlı şey eləmirəm. Amma xeyir verirəm. Yox, sualım başqadır. Deyirəm, nə ixtira eləyərdiniz? Özümüzdən. Deyirəm, can sağ ol. Yox, çox sağ ol, müəllim. Yox, müəllim, əlinizdə olsaydı nə ixtira eləyərdiniz? Əlimdə olsaydı yox. Texnik olaraq nə ixtira edərdiniz? Texnik olaraq o mənim başım üçün deyil, o mənim bacaran işdir. Bax, şu üçün olsa nə? Ancaq əlimdə olsaydı bu... Nə əlimdə olsaydı mənim? Vəzifəli insanlar ki var, onlara bir balaca insaf diləyərdim. Ay müəllim, başqa, mən Mehman Hüseynov deyirəm müəllim, deyirəm ki, əlimizdə texnika baxımından nə olsaydı, bax texnika baxımından hansı şərait olsaydı, nə ixtira edərdiniz? O mənim o... Ona mənim başım cavab vermir. Bildim mənim. Mənim əlinizdə olsaydı, misal üçün, bir texnika ixtira eləmək, hansı texnikanı ixtira eləyərdiniz? Dünya üçün belə qlobal bir texnika, hansını ixtira eləyərdiniz? Cəmaata xeyirli olsun. Misal üçün, hansıdır cəmaata xeyirli olsun? Xeyirli olsun. Yox, millətin üçün, ümumiyyətlə, dünya üçün hansı texnikanı ixtira eləyərdiniz? Adam bayaqlarım, misal üçün, sizdən qabaq ki, müsahibimizdir ki, mən qanadlı maşın ixtira eləyərdim. Başından böyük vəzifə idi, amma evim... Maşın lazım deyil, lazımdır elə maşın ki, cəmaata kömək olsun, malicə eləsin. Malicə bu maşın, masaj salonlarını yerləşdirmək üçün. Cəmaata malicə eləmək, cəmaata qulluq eləmək, əlillərə qulluq eləmək. Və bu arada sponsorumuz Feyiz Studiyadan söhbət açım. Feyiz Studiya artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Feyiz Studio, Feyiz Home, Feyiz Çiska, hətta Xan restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan qiyimlərinizi Feyiz Çiskaya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahat eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Feyiz Studio üst tutun. Feyiz Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur.